Salam, hər vaxtınız xeyirli olsun. Bugün sizə Masazır qəsəbəsində 6 nömrəli məktəbin tam yaxınlığında 2 mərtəbəli 4 otaqlı belə bir ev təqdim edəcəyik. Bu evimizin həyət hissəsidir. Gördüyünüz kimi rahatçılıqla maşın həyətə daxil ola bilir. İndi sizə tam şəkildə həyətimizi təqdim eləyək və keçək evimizin təqdimatına. Daxil oluruq evimizin dəhlizinə. Evimiz paket kupçadır. Yəni ipoteka ilə istəyənlər də müraciət eləyə bilər. Birinci mərtəbədə bir belə geniş qonaq otağı, bir mətbəx, bir sanitar qovşağı yerləşir. İkinci mərtəbədə də 3 yataq otağı, bir sanitar qovşağı yerləşir. İndi hal-hazırda evimizin mətbəxini də sizə təqdim edirik. Gördüyünüz kimi belə bir geniş bir mətbəximiz var. Bu evimizin birinci mərtəbədə olan sanitar qovşağıdır. Bu da pilləkənimizin altında olan kladovkasıdır. Evdə artıq əşyaları yığmaq üçün. İndi hal-hazırda evimizin ikinci mərtəbədə olan otaqları da sizə təqdim eləyək. İkinci mərtəbədə qeyd elədiyimiz kimi 3 yataq otağı yerləşir. Bu bir yataq otağımız, pəncərəsi də öz həyətinə baxır. Bu ikinci geniş belə bir yataq otağımız var. Bu da evimizin üçüncü yataq otağıdır. İkinci mərtəbədə olan dördüncü otağıdır. Bu da ki evimizin ikinci mərtəbədə olan sanitar qovşağıdır. İndi hal-hazırda ikinci mərtəbədə olan dəhlizdəyik. Bu da evimizin balkon hissəsidir. Gördüyünüz kimi belə bir geniş balkon hissəsi də var. Qeyd edək ki, ev Masazır qəsəbəsində 6 nömrəli məktəbin tam yaxınlığında yerləşir. 98 min manatla satışa çıxır. Real müştəri üçün endirim də olacaq. Videomuzu bəyəndinizsə kanalımıza abunə olmağı unutmayın.